ince bir yoldayım. Gidiyorum gündüz gece. Bilmiyorum ne haldeyim. Gidiyorum gündüz gece. Şair Lübniyazade'nin dediği kimi, sayısız ve sonsuz yollar bazen insanı istemediği, kabul etmediği ünvanlara aparmakla onun hayat yolunu çözer. Dünen ümitli sonluğu olan yol bir anın içinde uçuruma yuvarlanan yola çevrilir. Necə ki 1988-ci ildən başlayarak Azerbaycan ve Azerbaycanlılar sonu tam görə bilmədikleri bir yolun yolcusuna çevrildiler. 1988-ci il fevralın 22-sində Ermeni əhalisi tərəfindən Dağlıq Qarabağ Muxtar Vilayətinin Azerbaycandan ayrılmasına çağıran davamlı mitinglərə start verildi. Buna etiraz edən Azərbaycanlıların Ağdamda başlayan və əskərana dinç yürüşünün qarşısı erməni silahlıları tərəfindən amansızcasına alındı. Həmin gün iki Azərbaycanlı yeniyetmə, Əli Hacıyev və Bəxtiyar Quliyev öldürülür. 19 nəfər yaralanır. Bundan bir müddət sonra Kərkicahın qəsəbəsinin ermənilər tərəfindən yandırılması real mənzərəni ortaya çıxartdı. Azərbaycan uçurumlu yolun yolcusuna çevrilmişdi. Bu filmdə 25 illik köçkün həyatını yaşayan 7 qəhrəmanın doğma torpaqlardan kənarda yaşanan ömrünə nəzər salacağıq. Qəhrəmanlarımızın hər biri fərqli və qəribə bir ömür yaşasalar da itirdikləri eyni idi və itkiyə görə doğma sayıla biləcək simalardır. Bu itkini ilk yaşayanlardan biri Elşən Muradov oldu. Elşən Muradov 1952-ci ildə Şuşa şəhərində anadan olub. Münaqişə zamanı Şuşa hərbi özünün müdafiə dəstəsinin tərkibində döyüşür. 1995-ci ildən Bakı şəhərində Qızılqum sanatoriyasında məskunlaşıb. Allah rəhmət eləsin. Mürsəl əmi 112 yaşında rəhmətə gedib. Yəni gözəl xanəndə olmuşdu gəncliyində, cavan vaxtlarında və o qədər məşhur ki, İranda şahın oğlunun toyuna dəvət alan məşhur xanəndələrdən biri olmuşdu. O İranda şahın oğlunun toyunda şəxsən müğənni kimi, xanəndə kimi iştirak eləmişdi. Və sonra da bizim bildiğimizden təxminən 70 ildən artıq o İsablağında hər yay sezonu 5 kilometr Şuşadan İsablağına məsafə idi və hər səhər saat 6-da demək olar 7-yə işləmiş. O piyada o bulağın üstünə getmiş, axşam da piyada qayıtmış. Artıq yaşlaşmışdı onda bizim vaxtımızda o da xanəndə kimi, ancaq cəmaat onun keçmişinə olan hörmət kimi. Bağın başında o oxuyurdu. Xan Şunski də dünya ilə bir məşhur insan idi və Xan əmi o insanlardan idi ki, o Şuşanı ölən günlətən unutmadı. Əl idi, məsələn, Şuşanın məşhur adamı var idi ki, mən öz yaşım boyu deyək ki, onları görmədim, Şuşaya gəlmədilər, sağ olanlar var idi yəni. Və öz yaşlarında, mənim yaşımdan da əvvəl deyək, məşhurlaşmışlar var idi, heç gəlməmişdilər, çox nadir hallarda gəlirlər. Amma Xan Şunski bütün yayı demək olar ki, Şuşada olurdu, 79'da rəhmətə gedən ətən. Bizlə də qonşuluqda evi var idi, Üzeyir Hacıbəyovun ev muzeyinə bitişik. Yəni bizim təmasımız daha çox olurdu uşaq vaxtı. Birdən bizi buyururdu qapıda müəyyən işlərə, o təmizdir deyə ağacın qaladını kəsmək lazımdır. O belə sevinirdi ki, xanamiyyə kömək elədik. Azərbaycanlılar və ermənilərin Şuşada birgə yaşayışı alovlanan ədavət fonunda Elşən üçün yuxuya çevrilir. Uşaqlıqda oynadıkları müharibə oyunu daha sonra real müharibə ilə əvəzlənir. Əvvəlində hadisələrin Şuşa o qədər təhlükəli deyildi, strateji cəhətdən biz qorxu yox idi. Ona görə biz ancaq ətraf kəndlərin müdafiəsində iştirak edirdik. Ələxsus Kərcan, Kərcanın vəziyyəti ən ağır olan Stefana Kertinən arasından cəmi bir maşın yolu keçirdi. Təxminən 1000 nəfərlik bir kənd, 70-80 minlik şəhər. Bax, belə bir müqayisə idi. Biz də indi gücümüz çatandan yerli cəmaata köməkçi az idilər. O boyda şəhərin qabağında və çox mərdanə də dururdular. SSR-nin dağılması ərəfəsində rəsmi Moskvanın dəstəyini qazanan erməni yaraqlıları sürətlə silahlanaraq Dağlıq Qarabağda hərbi üstünlüyü əldə etdilər. Bu, eyni zamanda informasiya savaşında üstünlüyü əldə etməyə imkan yaratdı. İnformasiya savaşında bütün dünyaya səpələnmiş erməni lobbisinin fəaliyyətindən maksimum dərəcədə istifadə olunurdu. Şuşanın müdafiəsi demək olar ki, zaman-zaman ki məğlubiyyətlər, güc balansı uyğun gəlmirdi, silah, sursat təsarədən uyğunsuzluq var idi, ermənilərin köməyi çox idi. Qaldı ayın 8-inə, ayın 8-i güclü həmlə, erməni bütün qüvvəsi ilə həmləyə keçmişdi.
Şehirde az, kalan gübreler az idi. Şehir demiyorlar ki ancak yerdi əhalinin kalan. Neyin kadar gübrenin hesabına müdafiə olundu gün ortaya atan. Köç, 8'i olan köç yok, kaşkınçılıq idi. Artık ona atan eşyaları, evin müəyyən kadar da əmlakın çıxarılmışdı. Ayın 8'i kaçan adamlar piyada, dağlarla, qayalarla, nə bilim, yıxıla, dura, yaşlısı var idi, yıxıldı, qadın var idi, Allah rəhmət eləsin. Belisinde hətta o qaşqınçıqda qaçan da, başı yalı oylu ki, qaçmışdılar. Bugün digər uşaqlar kimi Elşən də onlara yadigar qalan hansısa xatirələri, əşyaları qorumaqla az qala Şuşa qarşısındakı xəcalətin yükünü azaltmağa çalışırlar. Şəxsən biz əmlakımız bir dənə demək olar ki, çöp çıxartmadan gəlmişdik. Çox bir cüzü bir dənə bitil, bir dənə yolan döşək maşın, balaca maşında bir dənə çıxartmışdı qardaşım. Mənim atamdan yadigar qalan deyə atamın qabalı var, təxminən 120-dən yuxarı yaşı var. Olan sorağını alırdılar, müştəri düşənlər olmuşdu. Mən ən çətin anında əlim gəlmədi satam onu. Niyə? Çünki bəli, mən atam yadigar kimi satardım, hələ atam özü sağ idi onda, atam sağlığında da istəmişlər, atamdan sonra da istəyiblər qabalı. Amma Şuşa yadigar kimi ona xəyanət eləmək istəmədi. Əslində, Şuşanın işğalı Dağlıq Qarabağın tam olaraq itirilməsi demək idi. Bir tərəfdən Şuşa kimi strateji bir qala əldən çıxmışdı, digər tərəfdən isə Azərbaycanların artıq döyüş əzminə ciddi zərbə vurulmuşdu. Baxmayaraq ki, Dağlıq Qarabağın Azərbaycanlı əhalisinin müqavimət əzmi çox güclü idi. 1992-ci il, fevralın 25-dən 26-na keçən gecə Xocalı şəhərinin işğalı və soyqırım Azərbaycanlıların müqavimət gücünə sarsıdıcı zərbə vurdu. Xocalı soyqırımı nəticəsində 613 nəfər şəhər sakini qətlə yetirildi. Xocalı faciəsi Şuşanın itirilməsi ilə yanaşı Laçının süqutuna yol açdı. Filmimizin növbəti qəhrəmanı Laçın rayon sakini Yaqub İsfəndiyarovdur. Yaqub İsfəndiyarov 1979-cu ildə Laçın rayonunun Cağazur kəndində anadan olub. 1998-ci ildən ailəsi ilə Binəqədi rayonunun Biləcəri qəsəbəsində yaşayır. Laçın rayonu Ermənistanla Dağlıq Qarabağ Muxtar Vilayəti arasında yerləşdiyindən strateji əhəmiyyət kəsb edirdi. Və ermənilər gözəl bilirdilər ki, bu rayonun ələ keçirilməsi Dağlıq Qarabağda Ermənistanın birbaşa çıxışını təmin edəcək. Bu çıxışın olması isə Ermənistanın hücum dairəsini genişləndirməyə şərait yaradacaqdır. Laçının bizdə çox gözəl mənzərəli bir bulaqları, gəzməli dağları vardı. İşıqlı yaylağı bizim yaylaqlarımız idi. Biz hər il yayda o yaylaqlara gedərdik. Qoyun sürülərimiz var idi, aparardıq yaylaqlara, payız yendirərdik aşağı. Minkənd kəndi vardı, bizdə orada isti su deyilən yer vardı. Gedərdik ora yayda dincəlməyə. Bütün rayonlar, şəhərdən, Bakıdan, hər yerdən ora gələrdilər. Bizim kənd Laçından 25 kilometr Ermənistanın Gorus rayonuna tərəf yaxın ərazidə idi. Bizim kətdə hər gün partlayış yollarımıza mina bastırırdılar. Maşınlar da rayona gedib gələ bilmirdi. Başqa rayonlara getmək də çox çətin idi. Çox çətinliklə gecə saatında biz kətdən çıxdıq. Yollarda bizi atəşə tutdular. Maşınımızı az qalsın partladılar. Lakin qismətimiz belə idi, sağ qalma qisməti. Oradan gəldik Laçına, gələndə baxdıq Laçını da darbadağın eliflər. Bütün rayonun yaxşı yerləri, o tarixi abidələrimizi hamısını atəşə tutub, hamısını bombardıman elif dağıdıblar. Azərbaycanın əksər bölgələrində sığınacaq tapan Laçınlardan biri kimi Yaqub da öz ailəsi ilə Xırdalanda məskunlaşdı. Beləcə Laçınsız, Laçınlı statusunu yaşamalı oldu. Yaşanan köçkünlük həyatından Kəlbəcərlərə də pay düşdü. Kəlbəcərin işğalına və oradan insanların qovulmasına uzun illər inana bilmirdilər. Kəlbəcər hər gün yuxusunda görən Bağdat Mirzə, bu gündə özünün ahıl ömrünü doğma torpağın həsrəti ilə yaşayır. Bağdat Mirzəyeva 1936-cı il yanvarın 10-da Kəlbəcər rayonunun Başlı Bel kəndində anadan olub. Rayonun işğalına qədər kənd orta məktəbində işləyir. Hal-hazırda Bərdə rayonunda məskunlaşıb. Kəlbəcər gözəl, dağlar diyarı, cənnət ocağı, qəşək şəfalı bulaqları, qonaqpərvərliyi, insanpərvərliyi, Kəlbəcərin isti su, ən gözəl malicə ocağı,
bütün ölkələrin hamısından oraya kurorta gələn, orada şəfa tapan, hamısı orada şəfa tapırdı. İndi biz o dağlara, o çöllərə, o rayona, o gözəl rayon Kəlbəcərə həsrət qalmışıq. Kinolarda görürük, yuxularda görürük. Biz o dağları, o bulaqları, o buz bulaqları yuxularda görürük. 1989-cu ildən başlayaraq Mardakert rayonu ərazisindən keçən yeganə yol ermənilər tərəfindən blokadaya alınır. Rayona hərəkət edən maşınlar kolon şəklində hərəkət etdiyindən dəfələrlə ermənilərin hücumlarına məruz qalır. 1992-ci ildə bu yol tamamilə bağlanır. İndi rayon əhalisi yalnız Murovdağ aşırımından keçməklə Respublikanın digər rayonları ilə əlaqə qururdular. Kəlbəcər rayonuna verilən elektrik enerjisi isə 1992-ci ilin yanvarından tamamilə dayandırılır. Haydi işte erməni gəldi. Durdular maşına, kəndimizdə çoxlu kolxoz maşını vardı. Maşınlara hərə bir dəst yorğan döşək tulladıq ki, gedib bir tərəfə bərkə çıxaq, ayaq yalın. Hər tərəf tutulubdur. Hər tərəf, dağ dərə tutulubdur. Yox, bir də gəldik, əsirik balınçiyası deyirdik. Oraya gələndə dedilər qayda, yol tutulubdur. Yolu ermənilər gəlib durub. Oradan qayıtdıq, hamımız kəndə, aynını tökdük kəndə. Hətta başlı bilbənəsi deyirdik bizdə. Maşınların çox çıxdı başlı bilbənəsinə. Orada cəmaat maşınları qoyduq orada elə heylə. Əyəxiyalın düşdük Ağcağızın düzünlə Qaraçanlı deyirdik. Qaraçanlıdan biz getdik hamımız ölü yerinə. Qırıla-qırıla, ölü-ölə, əyəxiyalın. 1993-cü ildə ermənilərin davamlı atışmalarından sonra Kəlbəcər sakinlərinin yeganə ümid yeri olan Murovdağ aşırımının tutulmaq təhlükəsi var idi. Aprel ayı olduğundan Murovdağ aşırımı tamamilə qarla örtülmüşdü. Rayon əhalisini xilas etmək üçün helikopterlərdən istifadə olunmağa başlamışdı. Lakin həmin helikopterlərin birinin havaya qalxarkən qəzaya uğraması və rayonun hörmətli ziyalılarının həmin qəza zamanı həlak olması insanlar arasında panikanı artırmışdı. İndi insanların yeganə ümid yeri qarlı aşırımıdır. Ağa bulağının başının üstündə Qaraçanlı bizim aramızda hamımız çıxdıq oradan, kəndə çox həsrətlə baxdıq. Hamımız ağlaşdıq, əlimizi qaldırdıq göyə, əlimizi kəndimizdən üzr istədik. Qalan torpaqlarımızdan, ölənlərimizdən, qəbirlərimizdən üzr istədik ki, bizi bağışlayın. Nanikorlar bizi evdən, elimizdən eləyir. Nəysə açdıq, gəldik. Məni oğlum aldı belinə, ayağım burxulubdur. Oğlum məni 2 kilometr, 3 kilometr aldı belinə. Biraz yorulandan sonra qardaşım oğlu Cəlal var. Cəlal məni aldı belinə. Qaraçanlı dərəsindən məni aldılar bellərinə. Gəldik, çıxdıq. Gecə gəldik Kəlbəcərə ki, heç zad yoxdur. Allaha and olsun, odur ki, deyərlər, məsəl deyirlər, qu deyirsən, qulaq tutulur. Bir nəfər yoxdur. Gəldik Kəlbəcərdə qaranlıqda, biraz orada qaldıq, sonra yeni çak kəndə, əyəxiyalın başa çıx. Yeni çak kəndə. Gecə qaldı çak kəndə, balınsiyadır valla. Çak kəndə elə bilirəm, çak kəndə Nədirxanlıydı, orada qaldıq gecə. Gecə qaldıq orada, səhər ertə uşaq. Yuxudan, yuxu yatağı, hamı ayaq üstə durur, uşaq, qırılır uşaq. Uşağı tərtər çayından adlatdıq. Adladıq Nədirxanlı tərəfə, adlayanda qabağımızı kəsdilər, qoymadılar gedək. Hamımız da ayaq, yalın ayaqlarımız qavar bağlayıb hamı. Piyada gəlmişik, başlı beldən Kəlbəcərə, Nədirxanlıya. Orada mənim oğlum bir maşın saxlatdı. Yalvardı ki, mənim anamın ayağı burxulubdur, mənim anamı götürün. Qırqatdan belimdə gətirmişəm. Mən oğlumun, həməşə minnətdaram oğluma. Allah hamınızı fənağında sağlasın mənə balamda ilkində. Orada bir maşını saxlatdılar. Sağ olsun. Sadığın oğlu Sala, Əhəd müəllimin oğlu İbal. Saxladılar maşını, bizi bir təhər yığıldılar o maşına. Beləcə bu yollar Kəlbəcərləri doğma torpaqlarından uzaqlara apardı. Bağdat nənə də bugün köçkünlük həyatını yaşamaqla nəvələrinə Kəlbəcər xatirələrini danışır və Tərtər çay boyu ərazisində yerləşən ictimai binada yaşayır. Ömrünün az hissəsini Kəlbəcərdə yaşayan Tofiq Misirov da olanları heç bir şəkildə reallıq kimi tanımaq istəmir. Tofiq Misirov 1958-ci ildə Kəlbəcər rayonunun Bağlı Pəy kəndində anadan olur. Hal-hazırda Bakıda yaşayır. Evlidir, 3 qızı, 1 oğlu var. Ən acı xatirələrdən biri də odur ki, Kəlbəcər rayonunda 40 nəfər qız gəlin,
namusuna görə, qeyrətinə görə, erməni düşmən əlindən düşməməyə görə qayadan özlərini atdılar. Ölənə qədər onların namusu bizim yadımızdan çıxmayacaq. Tunel deyilən yer var. Yəni dağaltı yerdir. Bir neçə kənd tuneldən keçməlidir. Ayrı yolumuz yoxdur. Ermənilər qabağı kəsdi. Bir ailəni girov götürdü. Qızı gəlini girov götürəndə atabala özünü atdı erməninin üstünə dedi. Məni güllələ. Erməni onları güllələdi. Ki qızı gəlini girov getdiyini görməyim. Azərbaycanın işğal xəritəsində ən qanlı nöqtələrdən biri Ağdam oldu. Bəlkə də çoxları düşünürdü ki, Ağdam sonuncu alınmayan qala olacaq. Amma aydın oldu ki, əslində Ağdam sadəcə olaraq növbəti qurbanlıq yuvadır. 1993-cü ilin aprel ayında Kəlbəcərin işğalından sonra ermənilər sərsəng su anbarı və ona yaxın yüksəklikləri ələ keçirdi. Faktiki olaraq hər tərəfdən əhatəyə alınmış Ağdam şəhəri iyulun 23-dən qrat qurğularından atəşə tutulur. Evlər və inzibati binalar dağıldıqdan sonra şəhər işğal olunur. Ağdamı öz canları kimi qoruyan digər rayon sakinləri kimi Mirsəyev Abdullayev də o döyüşlərin iştirakçısı və şahidi olur. Mirsəyev Abdullayev Ağdamın Qiyaslı kəndində anadan olub. 1991-ci ildə Ağdam özünü müdafiə dəstəsinin komandiri Azərbaycan milli qəhrəmanı Şirin Mirzəyevin sürücüsü olub. Hal-hazırda Ağdamın 4 yol 1 qəsəbəsində məskunlaşıb. Martuni ilə Ağdam arasında rəhmətli Şirin Mirzəyev bizim plenlər vardı. 70-di onu Ağdamın komandantı ilə alıb gətirməyə Martuniyə. Mən orada qalmışdım. Mən maşınımı vurdular, yandırdılar ruslar. Ermənilərlə birgə belə deyək. Hətta məni mühasiriyə saldılar. 4 saat müddətində məni tuta bilmədilər. Çünki mənə köməklər gəldi, bağbanlar rotası, Ağdamdan, Xaçınstroydan. Yəni, Mirzəyevçilər deyirdi o vaxtı. Kömək gəldi, məni çıxartdılar, məni mühasirədən çıxartdılar. Yəni, məni plen götürə bilmədilər. Sonra yenə mən BTR sürdüm, BTR-lə bir neçə əməliyyatlarda oldum. Yəni, 93-cü ilətən Ağdam alınancan. Biz Ağdamın bütün müdafiəsində dayandıq, Ağdərənin müdafiəsində dayandıq. Martunun əmrallarında mən gedirdim, BTR-lə orada müdafiəsində dayanırdım. Ağdam çıxmaqdakı bildizdə vəziyyət elə oldu ki, ordumuz bura zəiflədi, pərən-pərən oldu, komandirlər arasında münaqişələr oldu. Yəni, bir-birinə ehtibar ola-ola Ağdam verildi. Sonra da yenə yığıldıq, hərbi hissə yarandı. Mən həmən hərbi hissədə komandir izbolu oldum 96-cı ilə qədər. Yaralandım da, qospitalda da yatmışam, gözümdən də 40 gün belə deyək, mərkəzi papalində qospitalda yatmışam, yaralanmışam. Həmin illəri yada salan Ağdam hərbi hospitalında cərrah işləmiş Sadiq Əzimov, müharibənin ən çətin anlarında cəbhədə yaralanan bütün mülki insanların və hərbiçilərin yeganə ümid yeri olmuşdu. Məhz müharibənin ağrılarını cərrah yanğı ilə danışaraq, müharibə dövründə ona məxsus olan cərrah stolunda 3000 insanın şəfə tapdığını deyir. Sadiq Əzimov 1951-ci ildə Ağdam rayonunun Mərzili kəndində anadan olub. 1976-cı ildə Tibb Universitetini bitirib. Ağdam rayon mərkəzi xəstəxanasında cərrah kimi fəaliyyətə başlayıb. Bu vaxt qan məsələsi çətindir. Çünki donorları yoxlaya bilmirək ki, sağlamdır bunu. Yəni qanı köçmək olar, olmaz. Ona görə də qan məsələsi çətindir. Qan çatdırmaq çətin olurdu. Ət kombinatı deyilən bir yer var idi. Ona top mərmisi gəlib düşdü. Demək, ata uşağın üstə uzanıb ki, qəlpələr uşağa dəyməsin. Qəlpələr atıya dəyib, atanı yaralamışdı, ağır yaralıydı. Uşaq durub, deyir ki, bəs atan deyir, məni qana buladı, üstümü buladı. Yarım saat keçdi, reanimasiya şöbəsinə mənim ata rəhmətə getdi, uşaq qaldı. Ata öz bədəni ilə uşağın ölümünə xilas eləmişdi. Çox dəhşətli bir hadisə idi. Mən bunu öz gözlərimlə gördüyüm. Respublikada tanımış adam Şahmalı Kürdoğlu, Xalis Xanandıydı. Onun həyətinə düşmüşdü top mərmisi. Rəhmətin özü rəhmətə getmişdi, Şahmalı Kürdoğlu özü rəhmətə getmişdi. Öz adını qoyduğu balaca Şahmalıya da qəlpə yaraları vardı bədənində və sifətində. Onlar da 11-12 yaşında uşaq idi. Onun yaralar sifətini elə kökəsində tanımaq olmurdu. Mən onu Onda qospitalda mən cərrah işləyirdim. Yaralarını tikdim, baba xatirəsi idim ki, uşaq ölmüşdü. Anası onu tanıya bilsin. Yəni, çox dəhşətə gəlməsin. Çox
Böyle köyün erici çok ağır hadisiydi. Ağdamın Mərzili kənd sakini Səadət Feyziyeva sonralar öz xatirələrində yazırdı. Mənim bacımın əri Sadiq həkim Ağdam rayonunda cərrahlayırdı. Bir dəfə Xocalı hadisələri zamanı onun cərrah stoluna Quşçular kəndindən olan bir yaralı oğlanı gətirmişdilər. Oğlanın yarasını sarıyarkən o Sadiq həkimin əlini tutub deyir, mənim yaramı sarıma, mənim qohumlarım qırılıb, niyə mən yaşamalıyam ki? Səadət Feyziyeva 1973-cü ildə Ağdam rayon Mərzili kəndində anadan olub. Hal-hazırda Ağdam rayon mərkəzi xəstəxanası Ergi Həkim Ambulatoriyasında baş həkim vəzifəsini icra edir. Səadət Feyziyeva Ağdamda hadisələr başlayan zaman Bakıda Tibb Universitetində təhsil alırdı. 1993-cü ildə dərsləri və praktikası gec qurtardığından Ağdama iyul ayında gedəsi oldu. Amma bu Ağdama son gediş oldu. Mərzili kəndində kolxoz sədri işləyən atası Hüseyin Feyziyev kəndləri işğal olunduqdan sonra Azərbaycanın müxtəlif yerlərinə sığınacaq tapmış cəmaatın bir yerə toplaşmanın çətinliyini yaxşı bilir. Kənd sakinlərindən rəhmətə gedən olanda onların dəfninə ölkənin bütün rayonlarından gəlirdilər. Kənd cəmaatını toplayaraq Hüseyin kişi hər kəsin çətin başa düşəcəyi bir qərar çıxarır. Bizim də cəmaatın əksəri hissəsi gəlib burada yerləşmişdi də. Elə bir kənddə yaxın yerdir deyə burada gəlib məskunlaşmışdı. Nəsə burada gəldilər qəbirstanlıq gəldilər. Yeri götürdü rəhim. Kim rəhmətə getsə mütləq orada basdırılacaq. Elə oldu ki, Gülhayat xala var, o rəhmətə getdi. Onun oğlanları zat hamısı dedilər ki, yox, orada heç kim yoxdur. Bir dənə qəbir yoxdur. Biz oraya nətər göndərək öz ölümüzü. Atam israr elədi, rəhim də israr elədi ki, öz bibisi idi onun. Dedi ki, yox, mən deyirəm orada basdırılacaq, deməli orada basdırılacaq. Beləliklə də o rəhmətliyi gətirdilər, burada basdırdılar. Ondan sonra inanırsınız, bütün hamı kim də o bax o məhəllədə orada o tərəfdə göstərmişdim sizə o qəbri. Ondan sonra kim bizdən, bizim qohumdan, əqrabadan kim rəhmətə getdisə gəldilər burada basdılar. Sonra artıq bizim kəndin cəmaatı Bakıda yaşayan, elə vaxt oldu ki, İraq olsun, Rusiyada rəhmətə gedən zat hamısını gətirdilər, burada basdırdılar. Bax, bu qəbirstanlıq beləcə salındı. Sonra da mənim öz atam rəhmətə getdi, özü nəsihət elədi ki, baxmayaraq ki, sizə yol uzaqdır, baxmayaraq ki, vaxtında gedə bilməyəsiniz, gələ bilməyəsiniz, yol nə qədər uzaq olsa, orada olsun, mənim mütləq orada basdırın, o cəmaatın içərisində basdırın. Bax, o qəbri də orada... Onun qəbridir, qardaşın da, yaxındakı da əmmin rəhmətli əmmin qəbridir. Beləcə bax, bu qəbirstanlığı özü saldı, sonra da özü gəldi. Burada ruhu şad olsun, burada bütün qəbirdə yatanların. Bugün işğal olunmuş rayonlardan olan ailələrdə 10 minlərlə uşaqlar öz doğma torpaqlarından uzaqda doğulublar. Həmin rayonlardan olan 23 yaşında gənclərin öz doğma torpaqları haqqında təsəvvürləri yalnız qohumlarının onlara danışdıqlarından ibarətdir. Hal-hazırda Bakı şəhərində yaşayan Rüfət Müseyibli, valideynlərinin böyüyüb boya başa çatdıqları Kəlbəcər rayonu haqqında yalnız onların danışıqlarından, kənd cəmaatının xeyir və yas məclisində kənd haqqında fərəhlə danışdıqlarından öyrənə bilib. Rüfət Müseyibli, Kəlbəcər rayonu haqqında yalnız valideynləri və babasından işinir. Sonradan Bakıya köçməli olublar. Ağdam rayonunun 149 nömrəli orta məktəbini bitirir. Valideynləri Kəlbəcər rayonu işğal olunduqdan sonra bir müddət Bərdə şəhərində yaşadılar. Bakı şəhərinə köçdükdən sonra Rüfət orta məktəb təhsilini Ağdam məktəbində alır. Beləcə Rüfət görmədiyi vətənin sevgisi ilə elə bu torpağın layiqli vətəndaşı olmağa çalışır. Görmədiyi Kəlbəcəri isə xəyalında təsəvvür edir. Kəlbəcəri mən görməmişəm. Yanımda böyüklərimin, valideynlərimin, əmilərimin mənə danışdıqlarında canlanır təsəvvürümdə Kəlbəcər. Yəni oranın təbiəti, insanları, oranın bizə mənə gəlib çatdığı qədəri ilə mən təsəvvür edirəm Kəlbəcəri. Belə başqa babamın, anamın, atasının danışdıqlarından, yəni onun orada isti suda özünün restoranı olduğuna görə, yəni insanlarla daha çox münasibətdə olurmuş. Onun mənə danışdıqlarından, insanları tanıtdıqlarından təsəvvürlərim var. Belə əmim, indi Gəncədə yaşayan əmimin mənə danışdıqlarından, boş vaxtlarında elədiyimiz söhbətlərdən
təsəvvürlərim var. Beləcə itirilmiş torpaqlar qəhrəmanlarımızın xatirəsində fəsilləri yaşayır, yollar yenidən insan ayaqlarının izləri ilə dolur və yuxularda qəhrəmanlarımızın doğulduqları obaların ən xoş günlərini yaşayırlar. Reallıq isə hələ də acı olaraq qalır. Yüz minlərlə insanlar öz doğma torpaqlarına qayıdacaqlarına ümid etməklə yanaşı öz yaşayışlarını davam etdirir. Niyə yanır bu ocaq, yanıb külü qalacaq, bilmirəm nə olacaq, olanı xatirədir. Niyə yanır bu ocaq, yanıb külü qalacaq, bilmirəm nə olacaq, olanı xatirədir. Çıxdı bu yola biz, dəli olub bu dəniz, bir adadır sevgimiz, hər yanı xatirədir. Əl-yəl çıxdı bu yola biz, dəli olub bu dəniz, bir adadır sevgimiz, hər yanı xatirədir. Bacı, bu zaman qaydacaq ya? Yəqin ki. Hə, mütləq.